5'te o 18. Sonra 2 tane de elediğin, 1 tane de bir tek eledin. Oldu 21 tane. Deməli 7-8 tane borcun kalır. Dəfələrlə Dövlət Gömrük Komitəsinin fəaliyyətindəki saysız-hesabsız çatışmamazlıqlar bunun ümumilikdə iqtisadiyyatımıza, ölkənin sahibkarlıq və rəqabət mühitinə vurduğu ziyanlarla bağlı kanalıç olaraq reportajlar yayınlamışıq. Ayrı-ayrı iş adamlarının konkret rüşvət, süründürməçilik, inhisarçılıq faktlarına dair şikayətlərini, ölkə rəhbərliyinə müraciətlərini işıqlandırmışıq və hökumət də başda olmaqla müvafiq orqanlar tərəfindən bu faktların araşdırılmasını istəmişik. Hətta ölkə başçısı da elə Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyevin iştirak etdiyi iclasların birində gömrük orqanlarının işini tənqid etmişdi. Ancaq bütün bunların demək olar ki, heç bir ciddi sayılacaq faydası olmadı və deyəsən, həbslər növbəsi Dövlət Gömrük Komitəsinə də gəlib çatdı. Əvəzində, son illər gömrük orqanlarının işində müsbətə doğru müəyyən addımlar atılsa da, ümumilikdə əsasən kosmetik dəyişikliklərin şahidi olmuşuq. Mahiyyətsə dəyişməyib. Sanki bu quruma rəhbərlik edənlər hər zaman iqtisadiyyata, sahibkarlığa münasibətin fəlsəfəsini gömrüyün işgüzar mühitə saymaz yana münasibətinin, burada yol verilən negativ halların, bəzən talançılığa bərabər addımların ölkənin imicinə, onun iqtisadi və sosial mühitinə vurduğu ziyanı anlamaqda çətinlik çəkib və çəkir də. Dövlət Gömrük Komitəsi Şuşada Qarabağ regional mərkəzinin yaradılması ilə bağlı müraciət edir. Şuşada sərhəd var ki, gömrüyün regional mərkəzi olsun. Belə, bilirsiniz, ziyanlı fikirlər bu adamların beyninə gəlir və onlar da bunu tələffüz edirlər. Mən tam məsuliyyətimlə bəyan edirəm ki, əgər burada oturanlardan kimsə, mən özüm də daxil olmaqla heç olmasa bir manatda rüşvət alsaq, həbsxanada oturmağa hazırıq. Biz şov düzəltmirik, sadəcə olaraq bəyan edirik ki, nə qədər ki bu postdayıq, ilin 365 günü gömrük sferasının korrupsiya ilə mübarizəsini aparacaqıq. Bunlar Səfər Mehdiyevin 2018-ci ildəki mətbuat konferanslarından birindən söylədiyi bəzi fikirlərdir. Yeri gəlmişcən, ötəninin sonlarında mətbuatda Səfər Mehdiyevin gömrük orqanlarındakı qohum əqrabasının siyahısı dərc edilmişdi. Çoxları bu siyahının tam olmadığını bildirsələr də, hətta burada göstərilənlər belə heyrət doğuracaq qədərdir. Adam əməlli başlı ailə fadratı yaradıb. Dövlət Gömrük Komitəsinin sədri kimi fəaliyyəti barədə bir şey deyə bilməsək də, bir nəsil axsaqqalı kimi işinin öhdəsindən tam gəldiyi şübhə doğurmur. Mətbuatdan götürdüyümüz həmin siyahını və oradakı qeydləri müdaxilə etmədən təqdim edirik. Qaynı Tarquliyev İlham Dövlət Gömrük Komitəsində tikintilərə nəzarət edir. Saxta tenderləri udur. Qaynı İlham Tarquliyevin kürəkəni Kamran DNBG-də baş inspektordur. Bütün pullu işlərə ancaq o baxır. Köməkçisi Rəşad, yaxın qohumudur. Uşaqlıq dostu və qohumu Rəsulov Məsum. Dövlət Gömrük Komitəsinin qaçaqmalçılıq və gömrük qaydalarının pozulması ilə mübarizə baş idarəsinin rəisidir. 2 ilə general rütbəsi alıb. Səfər Mehdiyevdən sonra əsas söz sahibidir. Qaynı Tarquliyev Zeynal, Asterminal Kompleks İstehsalat Birliyinin rəis müavinidir. Qara kassaya o nəzarət edir. Gömrük idarələri ətrafında ofislər açaraq lojistik xidmətlər göstərir. Gömrükdə hər kəs həmin xidmətə yönəldilir. Qardaşoğlu Məhəmməd, Avtonəqliyyat və Aksizli Mallar Baş Gömrük İdarəsində İnzibati İdarə Etmə Şöbəsinin rəisidir. Bacısı oğlu Fərman, Dövlət Gömrük Komitəsində Audit və Təhlil Baş İdarəsində Baş İnspektordur. Bakı Baş Gömrük İdarəsində broker xidməti açıb, iş adamlarına sövdələşmələrlə güzəşli xidmət göstərir. Bacısı oğlu Əli, Avtonəqliyyat və Aksizli Mallar Baş Gömrük İdarəsində Baş İnspektordur. Bacısı oğlu Məhərrəm, Bakı Baş Gömrük İdarəsində Baş İnspektor işləyir. Qardaşının kürəkəni Sənan, Avtonəqliyyat və Aksizli Mallar Baş Gömrük İdarəsində Qiymətləndirmə Şöbəsinin rəisidir. Respublikaya idxal edilən bütün avtomobillərə ağılına gələn qiyməti o yazdırır.
bacısı oğlu Rafail Niftəliyev. Enerji Resursları və Dəniz Nəqliyyatı Baş Gömrük İdarəsində idarə rəisidir. Bacısının kürəkəni sahib. Dövlət Gömrük Komitəsində Audit Təhlil Baş İdarəsində Böyük İnspektordur. Təbii ki, bir yazıda gömrüklə bağlı bütün problemləri və bu problemlərin bütünlükdə iqtisadiyyata vurduğu ziyanı tam əhatə etmək mümkün deyil. Kənd başında gördüyü bütün tapşırıqlar tam icra olunacaq. Və bu yolda bizdən var olub deyən gömrük əməkdaşları davam edəcək yoluna bizi yarı yolda qoymaq və bizim bu siyasətimizi bu icramızda, vəzifələrin icrasında nalayıqlıq edən və ya tamahına istənilən əməkdaşlar aramızdan gedəcək və çox pis şəkildə gedəcək. Araşdırmaçı jurnalist Cavanşir Həsənli də Səfər Mehdiyevin biznesləri barədə öz sosial media hesabında bunları paylaşıb. Stat. Sumqalat Kendi Təchizat Məhdud Məsuliyyətli Cəmiyyəti 2014-cü ilin fevralın 4-də Dövlət Gömrüyü Komitəsinin sədri Səfər Mehdiyevin qaynı İlham Quluoğlu Tarquliyevin təsisçiliyi ilə qeydiyyatdan keçib. MMC-yə Səfər Mehdiyevin digər yaxın qohumu Kazım Mehdiyev rəhbərliyi edir. Bakı şəhəri Yasamal rayonu Ələsgər Ələkbərov 558 mənzil 29 ünvanında hüquqi qeydiyyatda olan şirkətin Naxçıvan Muxtar Respublikasında iri üzümçülük təsərrüfatı, alma və ərik bağları var. Səfər Mehdiyevin qaynı indiyədək Babək rayonunda 250 hektar torpaq sahəsini əlində cəmləşdirə bilib. Ona məxsus 250 hektar ərazidə üzümlüklər salınıb. Səfər Mehdiyevin qaynı bağların suvarılması üçün Gilançaydan və Bənənniyar su anbarından su xətti çəkdirib. Şirkət hazırda sirkə istehsalı müəssisəsinin tikintisini də həyata keçirir. Statın sonu. Qısası, ortaya iradə qoyulması iqtisadiyyatın açar alətlərindən biri olan gömrüyün işinin həm qanunvericilik, həm də icra müstəvisində təkmilləşdirilməsi, Dövlət Gömrük Komitəsində sözün əsr mənasında təmizləmə işləri aparılması qaçılmazdır. Yoxsa hansısa gömrük idarəsində 3-5 nəfər həbs etməklə iqtisadiyyat və cəmiyyət bu bəladan qurtulan deyil. Mövzu ilə əlaqədar adı keçən şəxslərin fikrini dinləməyə və dərc etməyə hazırıq.